ayrılsın. Karan ayrılsın. Kararlarınız ayrılın. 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 Olmaz. Olmaz. Sevciye yok değeri. Sevciye yok diye. Ne ses çıksa almışsın? Ayrılın. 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 Siz beni ayrılın bırak. Ayrılın bırak sonra. Ulan ne sen ayrılın bırak. Ulan ne sen ayrılın bırak. Ulan sen ne oradan ayrılmalısın. Ayrılsın. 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 Aksakal. Aksakal bura gel. Yakına gel. Hem ben narıncı sevirem, başa düşürsen, sen zaman olmamsan, sevmem sen. He? Ha? Ha, bu laf mənə şapatdır ki. Ha, yox, yox. Biraz da keçsə təpikləyər məni. Mən burada yata bilmərəm. Gedim Hamlet otağına, gedim orada rahat yatım. Qara. Neyinirsən elə bu məsələyə bir əncam çək. Çünki Şakir yuxuda məni şapatlayırsə, narıncı sevdiyimi doğrudan da eşitsə qan düşəcək. Ona görə də oturma. Dur get məsələni həll elə. Neyinirsən elə məsələni həll elə. Bu ne yuxuydu? Vah! Ah, bir dənə deyən. Bəli. Bir dənə deyən. Görmürsən, sən şəxsi həyatı yolla gedir. Nə olur da bıdırım da bıdırım. Bəli. Hara gedirsən? Azdan mənim göndərməmişdi Şakircilə. Bəli, mən də getdim Şakircilə, oradan da gəldim. Sual modur, deyirəm, indi hara gedirsən? Ha, indi bu gün mənim zibilli günümdür. Gəyirəm zibilli eşəliyim. Bəli, bəli. Bəli, zibilli günüm mübarək olsun. Çox sağ ol, bu heç. O, dediyim məsələ nə oldu? Nasıl məsələ? Boğazım ağrıdığı yerdə sarı neçə dəfə mənə təkrar aratdırırsan. Səni Şakircilə nəyə göndərmişsin? Xahiş eləyirəm, bəli. Bəli, bəli. Dedim, Şakir dedi ki, axşam gəlləm sizə. Aha. Dedim, mən də indi gedirəm. Zibirliyidə işimi qutarım. Axşam gəlləm evə, sən də bir dənə qəşək stol at. Bunun üstünü düzəldim. Sənin gəlməyinə yaxındır. Bəli. Ehtiyac yoxdur. Bəli. Əsas Şakirin gəlməyidir. Oldu. Bir dənə telefonu versin, bir zəng edin. Bak, kontur zibilliyə tökülməyib, mən hər yerdən yığım. Verirəm, amma xahiş edirəm artıq verirəm. Az danış, konturuma azdır. Zəhdləşdirin biraz. Vəhsi, ver. Sümbürə təri danışmamışam. Hə, onda danış. Sümbürün adı nə yazıbsan? Qaran qızı. Sümbül, bayaqdan ha deyirəm, soruşun başım qarşı yadımdan çıxır. Sən bu elçilik məsələ nə oldu? Sən Allah yadıma salma, nə bilim, bibimdir də. Hə, xındıvar dayı. Bibi, mən sənə dedim ki, istəmirəm də, bəsdir dayı, yığışdır bu söhbəti. Nədir? Sən Allah olsun, kömək elə də mənə. Azəl də deyirsən, köməkli, mən yazın ağarım, gedim bibinlə dalaşım. Bibinin də əli ağırdır, məni qarışdırma söhbəti, mən qorxuram, yox. Yox, nəysə eləmək lazımdır, nəysə eləmək lazımdır, yox, mən kömək eləməlisən. Tapdım. Bildim, nəyəyək. Ey fəvvarə, səni də qurutdular mənim kimi. Vaxt vardı ki, bütün sevənlər sənin başıma yaşardı. İndi sən də işləmirsən, o sevgililər də yoxdur. Ömür boyu gecikməlidir də, bir dəfə vaxtında gəlmir ki. Bir dəfə vaxtında gəlmir. Onun səsi gəlir. Ha!
öyrəşmisən də, daim gələk səni gözləyəm, hə, narınç? Kişilərin borcudur da gözləmək. Nə olub, nə məsələdir? Deyirsən, çox vacibdir, görüşməliyik. Hə, vacibdən də vacibdir, narınç. Aha, vacibdən də vacibinin vacibinidir. Yanıtmazı deməyə çağırmışam səni, narınç. Ha, deyim, işdirəm. Narınç, belə bir şey fikirləşmişəm. Gəl bizim bu məsələni uşaqlara açaq deyək.